Salam dəyərli izləyicilər, bugün sizə fransız mətbəxinə aid olan, lakin bütün dünyada tanınan bezə hazırlayacağım. Bezənin hazırlanması çox asan görünməsinə baxmayaraq, əslində çox kaprizlidir. Ona görə də bezənin yaxşı alınması üçün bir neçə qaydaya əməl etmək lazımdır. Birincisi, yumurtanın ağını çalacağımız qab hökmən yaxşıca yuyulub qurudulmalıdır. Qabınız qətiyyən yağlı olmamalıdır. Həmçinin mikserin ucluqları da. 2. Yumurtanın sarısını elə ayırmaq lazımdır ki, bir damcı da sarı ağa qarışmasın. 3. Şəkər tozunu çox az əlavə etmək lazımdır. 4. Kütlə bərkidikdən sonra çalmağı vaxtında dayandırmaq lazımdır. Və ən əsas qayda, bezələri hökmən 80-100 dərəcə arası sobada bişirmək lazımdır. Daha doğrusu qurutmaq. Təqribən 1 saat, saat yarım. O artıq sizin sobanızdan asılıdır, hərədə bir cür bişirir. Onu da qeyd edim ki, bezələrin üstü qətiyyən qızarmamalıdır. Üzəri altı bərk, içərisi isə nisbətən saqqız kimi olmalıdır. Yəni əsas qaydalar bunlardır. İndi isə gəlin başlayaq. 3 ədəd yumurtanın ağına 3-4 damcı limon suyu əlavə edib biraz çalırıq. Limon suyu bezənin rəngi daha ağ olsun deyə vurulur. Kütləmiz artıq qatlaşmaq istəyir, amma tam qatlaşmayıb. İndi biz bura 100 qram şəkər tozunu çox az əlavə edirik. Və şəkər tozu tam əriyənə kimi çalırıq. Şəkər tozunun əriyib əriməməyini bu şəkildə yoxlayırıq. Əgər hiss olunmursa, demək əriyib. Sonra 100 qram da şəkər pudrası əlavə edirik. Əgər şəkər pudrası yoxdursa, onda şəkər tozunu 200 qram əlavə edin. Qeyd edim ki, şəkər tozunun çəkisi yumurtanın ağından 2 dəfə artıq olmalıdır. Məndə 3 yumurtanın ağı 100 qram etdi, ona görə də 200 qram şəkər əlavə etdim. Qabı üzü aşağı çevirdikdə kütlə yerindən tərpənmirsə, demək hazırdır. Mən bezələrə biraz rəng qatmaq istədim, ona görə də torbanı bu şəkildə hündür bir qabın içərisinə yerləşdirirəm. 3-4 yerdən rəng və kist vasitəsilə xətlər çəkirəm. Və səliqə ilə bezələri torbanın içərisinə doldururam. Kalka kağızı sərilmiş listimizə sıxıram. Bu formada bezələri yumru uclu nasatka vasitəsilə və yaxud elə nasatkası sadəcə torbanın ucunu kəsməklə də verə bilərsiniz. Ulduz nasatkası vasitəsilə isə belə bir forma vermək olar. Elə həmin nasatka vasitəsilə belə bir formada verə bilərsiniz. Və elə videonun əvvəlində də qeyd etdiyim kimi 80-100 dərəcə arası sobada quruduruq. Təqribən 1 saat, saat yarım. Birinci list bezələr artıq hazırdır. İkinci list hələ qurumuyub. Dediyim kimi rəngləri belə ağ qalmalıdır, saralmamalıdır. Düzgün bişirilmiş bezə listdən rahatlıqla ayrılmalıdır. Bezələr süfrəyə verildi. Saydığım qaydalara əməl etsəz, siz də bu cür gözəl bezələr əldə edə bilərsiniz. Əgər bezələri tortun üzərini bəzəmək üçün hazırlayırsınızsa, onda tortu süfrəyə verdikdə bəzəyin. Əvvəlcədən bəzəyib soyuducuya qoysaz, bezələr əriyər. Videomu bəyəndinizsə kanalıma abunə olmayı, videolarımı yaxınlarınızla bölüşməyi, like edib komment yazmayı da unutmayın.